Yanvarın 27-sində Xəzər rayon Gənclər evində Yeni Azərbaycan Partiyası və rayon Gənclər və İdman İdarəsinin ilk partiya təşkilatının hesabat seçki iclası keçirildi. İclasda rayon Gənclər və İdman İdarəsinin rəisi Vüqar Əliyev, millət vəkili Rauf Əliyev, Yeni Azərbaycan Partiyasının Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov və rayonun fəal gəncləri iştirak etdilər. İlk olaraq gündəlikdə duran birinci məsələ ilə bağlı partiya təşkilatının sədri Vüqar Əliyev bugünə qədər sədrlik etdiyi dövrdən danışdı. Sədr, idarə və rayon üzrə keçirilən tədbirlərdən, partiya üzvlərinin fəal iştirakından və onların getdikcə daha da genişlənməsindən bəhs etdi. Sədr gündəlikdə duran ikinci məsələ ilə bağlı çıxış edərək nizamnaməyə əsasən ilk partiya təşkilatına yeni sədr və müavinin seçilməsi haqqında məlumat verdi. Sonra səs vermə elan olundu. İştirakçılar sədr kimi Vüqar Əliyevə, müavin kimi Rəşad Rəhimova namizədlik üçün səs verdilər. Gənclər və İdarə, İdman İdarəsinin rəisi Vüqar Əliyevi istəyərdik və tək öz adına yox, kollektiv adına da istəyərdik ki, onu görək. Daha sonra söz qonaqlara verildi. Qonaqlar da öz növbəsində həm mövzu haqqında, həm də rayon Gənclər və İdman İdarəsinin nümunəvi fəaliyyəti haqqında geniş tərkibdə çıxış etdilər. Bu təşkilat təbii ki, ən önəmli təşkilatlardan biridir bizim üçün, yeni adına fəaliyyət. Çünki Gənclər və İdman məşğul olan bizimlərində və bizim keçirdiyimiz tədbirlərin də belə desək ki, ən əsası gənclərləndir, idmanlandır, mədəniyyətləndir. Bizim bütün tədbirlərimiz bu idarə ilə bağlıdır və bir tədbirlərimizin də əksəriyyəti İdman və Gənclər İdarəsində birlikdə edirik. Həməşə Gənclər İdman İdarəsi yanımızdadır, gənclərimiz yanımızdadır. Ona görə önəmli nədir? Bugünkü geopolitik situasiyanı yəqin hamı bilir. Siz gənclərsiniz. Azərbaycan Respublika Prezidentinin strateji xətti var, beynəlxalq aləmdə, daxildə. Sonda Xəzər rayon Gənclər və İdman İdarəsinin rəisi Vüqar Əliyev yekun sözlərlə çıxış edərək iclası yekunlaşdırdı. Mən istərdim mümkün konferansın fikrim, əgər bir söz olan varsa, mühaz yoxsa, deyim ki, konferansı bitmiş hesab edirəm, gəldiyiniz üçün çox sağ olun.